Milli Məclisin Müdafiə Təhlükəsizlik və Korrupsiyaya Qarşı Mübarizə Komitəsinin üzvü Arzu Nəğiyev sualları cavablandırıb. Onunla müsahibəni təqdim edirik. Arzu müəllim, həmsədrlərin yenidən bir araya gələcəyi və xarici işlər nazirləri səviyyəsində görüş təşkil ediləcəkləri ilə bağlı fikirlər səsənir. Bunun yaxın vaxtlarda olması mümkündürmü? Hal-hazırda ministr qrupunun həmsədrləri atdıqları addımlara hörmətlə yanaşmalıdırlar. Deklarativ bəyanatlar lazımsız görüşlər keçmək şərt deyil. Ermənistan Azərbaycan dağlıq Qarabağ münaqişəsinin həllinə yönəlmiş konkret addımlar atılmalıdır. Ermənistan hökumətinin qondarma qurumun siyasi və digər problemlərlə bağlı verdikləri bəyanatlara ATƏT-in Minsk qrupu reaksiya verməlidir. Bu miqyas silahlanma müharibənanosu və digər məsələlərlə bağlı olmalıdır. ATƏT həmçinin vermiş olduqları bəyanatların praktik olaraq həyata keçirilməsində çalışmalıdır. Əks halda bu görüşlərin heç bir əhəmiyyəti olmayacaq. Amma buna baxmayaraq sülh danışıqları bütün hallarda dəstəklənir. Reallıqda isə başqa mənzərə mövcuddur. Çünki İstilər Qondarma Qurum istərsə də paşınıyan hakimiyyətin məqsədi mövcud status-kvonun qorunub saxlanılmasına ibarətdir. Eyni zamanda düşmən tərəfinin bəyanatları və çirkin addımları atətin gözü önündə baş verir. Ona görə də bu görüşlərdən hətta müsbət irəliləyişlə bağlı gözlənti yoxdur. Çünki humanitar və digər sahələrdə ATİM Minsk Qrupu vermiş olduğu qərarların icrasını təsir edən addımlar atılmalıdır. Həmsədirlərin danışıqların bərpası ilə bağlı səyləri Hansı alda nəticə verə bilər. Azərbaycan tərəfi torpaqlarımızın işğaldan azad edilməsi istiqamətində aparılan və aparılacaq danışıqlardan imtina etməyib. Sadəcə olaraq Azərbaycan sual verən tərəfdir. Cavab gözləyirik. Hazrı Ceyhun Bayramovun da dediyi kimi danışıqlar dalandırənib. Bu da alandan da işğalçı Ermənistan çıxmalıdır. Çünki Azərbaycan tərəfi olaraq öz şərtlərimizi ortaya qoymuşuq. Ortada Madrid, Kazan və digər prinsiplər mövcuddur. Azərbaycan tərəfinin məramı, məqsədi ondan ibarətdir ki, Ərazi bütövlüğümüz bərpa edilsin. Bununla bağlı cavab Ermənistan tərəfindədir. Haçpa da Ermənistanın son provokasiyaları və qanunsuz məskunlaşdırma siyasəti ilə bağlı müzakirələr aparılıb. Beynəlxalq təşkilatların real müstəvidə Ermənistana təsiri mümkün görünmür. Hadisələr göstərir ki, Ermənistan Azərbaycan münaqişəsinin sonu tək lokal döyüşlər olmayacaq. Regionda geniş miqyaslı hərbi toquşmanın baş verəcəyi qaçılmazdır. Eyni zamanda, Dağlıq Qarabağ münaqişəsi qədər uzanan bir münaqişə də mövcud deyil. Ona görə də AŞBA, ATƏT və digər beynəlxalq qurumlar baş verənlərdən ciddi nəticə çıxarmalıdır. Çünki bu anğın sonu böyük mübarizə ilə nəticələnə bilər. Belə olan halda artıq regional aktorlar deyil, ən azı da digər dövlətlər də beynəlxalq səviyyədə bundan zərər çəkmiş olacaqlar. Düşmən Tovuz istiqamətində son günlər təxribatlar əladır. Yenidən aktiv döyüş əməliyyatları başlayə bilərmi? Tovuzda son günlər baş verən düşmən təxribatında onların başqa məqsədləri var. Təcavüzkar Ermənistan Azərbaycan tərəfinin Səncər bərcitmə işlərindən ciddi narahatdır. Ermənistan tərəfi qəsdən təhrabat xarakterli anonslar verir. Onlar fikir formalaşdırmağa çalışır ki, güy Azərbaycan tərəfi müharibəyə hazırlaşır. Eyni zamanda hazırda Ermənistan tərəfində ikinci hərbi bazağın təlimləri keçirilir. Bu təlimlərlə də onlar proaktiv addımlar atmağa çalışır. Onların ardıcıl olaraq atəşkəsi pozmağa çalışması da məs luna hesablanıb. Türkiyənin Azərbaycanda hərbi baza yaraftırması mümkündürmü? İndiki halda Türkiyənin Azərbaycanla hərbi baza yaradacağı gözlənən deyil. Amma buna baxmayaraq Azərbaycanla Türkiyə arasında hərbi müttəfiqlik istiqamətində çox ciddi addımlar atılıb. Türkiyə NATO-nun üzv olduğuna görə bu məsələlərin reallaşması elə də inandırıcı görünmür. Çünki burada tək Türkiyədən aslı olmayan məsələlər mövcuddur.